Ruslan Bey, bu üç renkli bayrakta Rusya'ya ait bir şey var. Rus diline ait, Rusya medeniyatına, Rus'a ait, Nikolay'a ait, Çar'a ait bir şey var. Biz ne diye biz Rusların esaretinde dil ola 800 metre biz hansı bayrağın hansı rengine, hansı rengine biz bayrağın hansı rengine istinad edib 800 Rus metre batırır. Ramiz Mehdiyev 5-ci kolonun bütüdür. O nə qədər şey həbsdə deyil, 5-ci kolon ölməyəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başqanı Tural Abbaslı deyib. Partiya Başqanı Ramiz Mehdiyevin Tarix İnstitutunun direktorunu təsadüfən hədəf seçmədiyini, tarixi Rusiya meyilli istiqamətdə saxtalaşdırmaq istədiyinə görə bütün bunları etdiyini bildirib. Mehdiyevə qarşı istənilən radikal addım mən də səyləyirəm. Çünki Azərbaycanın 30 illik dövlət olaraq 30 illik geri salan adamlardan biri və bəlkə də birincisi odur. Yəni, baxın, media sahəsi, partiyaların bu vəziyyətə düşməsi, iqtidar müxalifət münasibətlərinin, baxın, düşmənçilik səviyyəsinə indirilməsi, hamısı Mehdiyevin fəaliyyətindir. Mən xatırlayıram, mən 2000-ci ildə Müxalifət Müsavat Partiyasına gedəndə YAP Müsavat bir-birini qrup paylarına dəvət edirdilər. Sonradan düşmənçilik oldu. Bir-birinə salam çəkilin. Təsadüfən yapçı ilə mənim şəklim yanaşı çıxanda yapçını işdən çıxardırdılar. Yəni bu düşmənçilik səviyyəsinə endirən Azərbaycanı, baxın, Azərbaycanı Rusiyaya mərcidə təslim edən insanlardan biri başda gələn elə Mehdiyevdir. Mehdiyev Azərbaycanlısı danışa bilir. Ailəsində hansı dildə danışır o adam. Bilirsiniz, indi biz deyirik Rusiya, Rusiya. Bax, Rusiyanı biz bilirik ki, Rusiya bizim tarixi boyu düşmənimiz olub. Rusiya nə vaxt bizə dost olacaqsa, biz də ona dost olacaq. Amma Rusiya bizə dost deyil, olmayıb olmayacaq da. Mən necə mənə dost olmayan bir dövlətin dilinlə danışa bilərəm, onun dilinlə düşünə bilərəm və gəlib dövlətdə üç rəngli bayrağa belə deyə, xidmət edə bilərəm. Burada, baxın, Ruslan Bey, bu üç rəngli bayraqda Rusiyaya ait bir şey var. Rus dilinə ait, Rusiya mədəniyyatına, Rusa ait, Nikolaya ait, Çara ait bir şey var. Bəs nə deyə biz Rusların əsarətində dil ola 800 məktəb biz hansı bayrağın hansı rənginə, hansı rənginə biz bayrağın hansı rənginə istinad edib 800 Rus məktəbi açırıq. Və Rus məktəbinin kitablarında da yazırıq ki, 20-ci ildə, 20 yanvarda 1990-cı ildə, 20 yanvarda Rus qoşunları Azərbaycanda xalq cəbhəsi hərəkatının silahlılarınla atışanda arada insanlar öldü. Yəni, bu kitablarda bizim burada terrorçu olduğumuz... Kim yazdırır? Bəli, kim yazdırır? Kim onu neçə mərhələdən keçir? Baxın, bizim azadlıq hərəkatımızı terrorla bağlayır. Yəni, bunların hamısının başında duranlardan biri deyilə, Bozkart'dan bu Ramiz Mehdiyevdir. Ramiz Mehdiyev aşırılması məcbur olan bütdür. Beşinci kolonun bütüdür. O simvoludur. Nə qədər ki o sağdır, nə qədər ki o həbsdə deyil, nə qədər ki o nəzarətdə deyil, 5-ci kolon ölməyəcək. O deyir, İlan Ulduz görmədiyisə ölməz. Nə qədər ki Ramiz Mehdiyevin kabinetinin üstündə prezident sözü yazılır. Bax, 5-ci kolon ayaq üstə qalacaq. Rus dilində hörümçək, orfografiyadan hörümçək sözünü çıxardım, spider. Dilimizlə, üzr istəyirəm bu ifadəmə görə, dilimizlə məzələnəcəklər. İzah edə bildim nə demək istəyirəm. Yəni, Mehdiyev hələ də ordu olması elmimizə həqarətdir. Yusuf Məmmədəliyevə həqarətdir. Bizim o tarixçilərimizə həqarətdir. Bizim o alimlərimizə həqarətdir. Lütfüzadələrimizə həqarətdir. Yəni, Mehdiyev hara, elm hara. Qardaş, özdə baxın, hansı institutun rəhbərindən atışıb birinci? Tarix elmlər, tarix, Azərbaycan tarixi. Qəbul etmir bəl istifasında. Bu ildə təcrübə müsabirə keçirilir. Nədənsə, bəlkə ölkə rəhbərliyi nəhayət işə qarışıb. Yox, baxın, niyə qardaş? Azərbaycan tarixi yazır axı. Bu Rus tarixi yazmalıdır axı.